Salam dostlar, hoş gördük hər birinizi. Bu günlərim fərqli formada boku hazırlamaq istəyirəm. İnşallah ki, yaxşı anlar. Bir stəkan süt. İki qab götürürəm, hərəsinə bir stəkan süt. Hər qaba yarım stəkan duruyaq. Hər qaba bir stəkan şəkər. Hər qaba bir yumurta. Bir çimdik duz, hər qaba bir stəkan qaynar su, bir çay qaşığı maya hərəsinə, qabımızın birinə bordo rəngi. Baxın dostlar, bordo rəngi yazılır, qida boyasıdır. Parana qədər un. Çox da həddən artıq yumuşaq xəmir olmur. Baxın dostlar, belə düz ələ yapışandı, amma yumuşaq deyil.
olsun. Bugün qarından həm qutab, həm də fərqli bir yemək hazırlayıram. Bu yeməyi mən Samir dayısının arvadından öyrənmişəm. Çox dadlı bir yeməkdir. Həqiqətən xoşuma gəldi. Buradan da Yamin xaliyə çox sağ ol deyirəm öyrətdiyi üçün. Təşəkkür edirəm. Üzərinə çıxana qədər su tökdük, soyuq su və qoyuruq qaynamağa. Biraz buz tökürük dostlar. Dostlar, qarnət maşından keçdik. 3 ədəd orta boy soğan doğracıdan çıxartdıq. Tuz, qara istiyot.
əlavəyə duruyaq, dökürük dostlar. Dostlar, isti yağa buğdayı qızarsın. Bizim xarici ziyarətçilərimizdə yəqin ki belə bir yemək yoxdur, amma məsləhət görürəm ki bunu yoxlayıb bir dadsınlar. Xırçıltılı yemək əladır, amma biraz zəhərə tökəndir, çünki o xantılar tökülür. Onun görə də yerə tökməmək üçün burada yiyirəm. Hər iki xəmirdən balaca kündələr eləyirəm.
Altdan qırmızı xəmiri, üstdən ağ xəmiri. Bunları 3 yerə bölürük. Başında yer saxlayırıq. Bunu hörük kimi hörürük. Sonra da bunu başlayırıq bükməyə. Bükdükdən sonra bunu bax belə qoyuruq, olur roza. Dostlar, birini də bir partiyasını da belə elədim. Ağ xəmiri də yaydım. Qırmızı xəmiri də yaydım və bunları üstə qoydum. Bax belə halva kəsənlə kəsirəm. Görün bu nə tər alınır. Bunu belə eləmək istəyirəm. Bir qırmızını üstə, bir ağı. Belə, bir qırmızı, bir dənə də ağ. Bunu bükürəm. Dostlar, qıraqlarından qalan ağla qırmızını balaca-balaca qalmışdı, onları bir-birinə qatdım. Bunlar da belə eləyəcəm, görün nətər almış. Ay şəklində doğradıqdan sonra bir ortadan bölürük ki ətdən seçilməsin. Dostlar, bişənə kimi tam suyu çəkilənə kimi ocaqda durdu. Baxın, artıq dibinə yapışmaq istəyir. Yəni suyunu süzmürük. Suyu canına çəkilməlidir. Soğanı tökürük. İki xörək qaşığı da kərə yağı tökürəm. Bir ədəd kartoşkanı da kub-kub doğrayıram.
soğan biraz öldükten sonra katoşkanı alabilirler. Bir yerde kızarsınlar. Dostlar ama çok tatlı yemekti. Hoşçakalın.